Salam əziz dinləyicilər, 6 aprel 2025 güvən sınaq 8, buraxılış 9. Dinləməklə başlayırıq. Sojourner Truth was an African-American woman who fought against slavery and for women's rights. Sojourner Truth Afrikalı mənşəli Amerikalı bir qadın idi. Köləliyə qarşı eləcə də qadınların hüquqları uğrunda mübarizə aparırdı. She was born a slave in New York in 1797. 1797-ci ildə New Yorkda kölə olaraq doğulmuşdu. Her name was Isabella Bonfrey. Onun adı Isabella Bonfrey idi. In 1826 she ran away with her baby daughter. 1826-cı ildə körpə qızı ilə birlikdə qaçdı. Later she went to court to get her son back. Daha sonra oğlunu geri almaq üçün məhkəməyə müraciət etdi. She was the first black woman to win a case against a white man. O ağ bir kişiyə qarşı məhkəmə işi udan ilk qaradərili qadın oldu. In 1843 she changed her name to Sojourner Truth so that she could travel and give speeches about slavery and equal rights. 1843-cü ildə adını Sojourner Truth olaraq dəyişdi ki, ölkəni gəzib köləlik və bərabər hüquqlar haqqında çıxışlar edə bilsin. She worked with famous people like Frederick Douglass. O, Frederick Douglass kimi məşhur insanlarla birlikdə çalışdı. In 1851 she gave a speech called Ain't I a Woman? O 1851-ci ildə Məcər mən qadın deyiləm adlı məşhur çıxışını etdi. She said all people should have the same rights. Bu çıxışda o bütün insanlar eyni hüquqlara sahib olmalı olduğunu bildirdi. During the Civil War she helped find black soldiers for the army. Vətəndaş müharibəsi dövründə orduda döyüşmək üçün qaradərili əsgərlər tapmağa kömək etdi. After the war, she kept working to help former slaves and women. Müharibədən sonra isə keçmiş kölələrə və qadınlara yardım etməyə davam etdi. She died in 1883. 1880-ci ildə, 83-cü ildə vəfat etdi. Today, people remember her as a great leader. Bugün insanlar onu böyük bir lider kimi xatırlayırlar. Keçirik suallara. What's the passage mainly about? Mətn əsasən nə haqqındadır? A famous singer in American history, Amerika tarixində məşhur müğənni, xeyr. A leader who became the first female president, ilk qadın prezident olan lider, xeyr. The history of African American soldiers, Afrika-Amerikalı əskərlərin tarixi, xeyr. A woman who fought for freedom and rights, yəni azadlıq və hüquqlar üçün mübarizə aparan qadın haqqındadır. How to escape slavery in the 1800s, 1800-cü illərdə köləlikdən necə qaçmalı olduqda, xeyr, doğru cavab D variantıdır. Choose the correct answer, düzgün cavab tapaq to the question, suala. Why did Sojourner Truth change her name in 1843? Niyə adını dəyişir Sojourner Truth? To travel, speak about slavery and equal rights. Deməli, köləlik və bərabər hüquqlar haqqında çıxışlar etmək və səyahət etmək üçün doğru cavabdır. To honor her parents, öz valideynlərini şərəfləndirmək üçün. To start a new life as a teacher, müəllim kimi yeni həyata başlamaq üçün. To escape from slavery, köləlikdən qaçmaq üçün. To become a writer, yazıcı olmaq üçün. Doğru cavabımız A variantıdır. Complete the sentence, cümləni tamamlamaq tələb olunur. During the Civil War, Sojourner Truth, yəni vətəndaş müharibəsi dövründə Sojourner Truth nə etdi? Stopped working for human rights, artıq mübarizəni dayandırmışdı. İnsan haqları, hüquqları üzrə. He became a general in the army, general olur orduda. Moved to another country, başqa bir ölkəyə köçür. Wrote books about the war, müharibə haqqında kitablar yazır. Helped find black soldier for the army, bəli. Deməli, ordu üçün qara dərili əskərləri tapmaqda kömək edir. Növbəti sualımız, decide whether the statements are true or false, yəni verilən fikirlər doğru və ya yanlış, onu qeyd etməli. Sojourner Truth was born free and lived in New York.
Yəni azad doğulur və New Yorkda yaşayır. Xeyr, kölə kimi doğulur. She was the first black woman to win a case against a white man in court. Bəli, ağdərli insana məhkəmədə qalib gələn ilk qara dərili qadındır. Doğrudur. True. Her speech anti-women was about equal rights for all people. Bəli, onun mən qadın deyiləmmi çıxışı deməli bütün insanların bərabər hüquqlu olduğu haqqındaydı. Doğrudur. After the Civil War, Sojourner stopped working for equal rights. Vətəndaş müharibəsindən sonra Truth bərabər hüquqlar üzrə çalışmağı dayandırır. Bu da yanlış fikirdir. Keçirik qrammatika bölməsinə. I saw eagle flying in the sky. Mən səmada qartalın uçduğunu gördüm. It had fish in its claws. Caynaqlarında balıq var idi. Eagle bilirik ki, qeyri-müəyyən artikl olaraq an eagle, çünki sait səslə başlayır. Fish isə samit səslə başladığına görə a fish olacaq. Yəni doğru cavabımız A variantıdır. Of the students passed the exam, but of them got full marks. Bildiyimiz kimi ofla evri işlənmir. Əgər hər iki şagird imtahanı keçibsə, ancaq heç biri yüksək belə tam bal almadı demək istəyirsə, o zaman both yox, o neither yox, daha doğrusu all yox, neither olmalıdır. Çünki both'un antonimi, əksi neither'dır. Yəni ikisindən heç biri, belə deyə bilərdik. Amma hamısı keçib, amma heç biri mənasında, yəni artıq 3 və daha artıq şəxs nəzərdə tutulur. O zaman all və none bir-birinin əksi kimi verə bilirik. Yəni doğru cavab C olacaq. None of the students desək, yəni burada da 3 və daha artıq şagird keçməyib, imtahanı keçməyib, ancaq hər ikisi olmaz, çünki neither birbaşa both'la əlaqəlidir. Hər iki anlayış ifadə edən sözlərdir, biri təsdiq, biri inkar. All-la both da alınmır, çünki all yəni 3 və daha artıq şəxsi ifadə edir, yəni şagirdlərin hamısı keçdi, amma hər ikisi deyə bilmərik. Ona görə doğru cavabımız C variantı. Tom enjoys playing the piano. Tom'a aid olan hərəkət, Tom piano çalmaqdan həzz alır. Yəni burada təsdiq cümlədir. Mən də həzz alıram demək istəyirsə, ümumiyyətlə bu mövzunun adı so do I, nədə do I-dır bildiyimiz şəkildə. Yəni cümləni də təsdiqdə verməliyik. Burada inkar var, inkar var. Burada da inkar var. Bilirik ki, enjoy present simple, yəni do does tələb edir. I şəxs üçün də olmalıdır nə? So do I. Növbəti sualımızda while deyəndə ilk ağlımıza keçmiş, xüsusilə davam edici zaman ağlımıza gəlir. While we were eating dinner, the phone rang. Biz şam edərkən zəng çaldı. Yəni hər ikisi də keçmiş zamanda olmalıdır. Rings burada indikidir. Is burada indikidir. Have indikidir. Is indikidir. Yəni doğru cavabımız B variantı. Növbəti sualımıza baxırıq. Verilən cümlənin məhsuluna çevirməliyik. She wrote a novel. O roman yazdı. Roman yazıldı olacaq. Novel deməli cümlənin əvvəlinə keçir. Wrote keçmiş zamandır. To be feilinin forması keçmiş zamanda was word-ü. Novel da təkdə olduğuna görə was olmalıdır. Was written yazıldı. D variantı doğru cavabdır. It's cold outside. Düzgün modal feil seçməliyik. Çöldə soyuqdur. Deməli, jaket ya da pencək geyinməlisən. Haven't to belə bir ümumiyyətlə quruluş yoxdur və cümlə təsdiqdə verilməlidir. Çünki soyuqca geymək lazımdır. Ought isə to ilə işlənir. Dolayısıyla doğru cavabımız B variantı olacaq. You weren't at the party last night. Dünən gecə, yəni keçən gecə məclisdə yox idin deyir. Elə deyilmi? Yəni disjunctive question. Biz bilirik ki, əgər cümlə təsdiq verilirsə sual inkarda və ya cümlə inkarda verilirsə sual təsdiqdə verməliyik. Burada inkarda verilib. Weren't o verildiyinə görə biz orada were you kimi, yəni elə deyilmi mənasında C variantı doğru variant olacaq. She has been waiting an hour, bir saatdir. Bəli, burada da zaman bildirən ifadədir. For olacaq. I'll wait here. Mən burada gözləyəcəm. Sən qaydana kimi olacaq. Burada varianta baxacaq, variantlara. Or, yaxud və ya because, çünki but, amma ancaq, so,
Belə ki, ona görə də, yəni doğru cavab havasıdır. Sən qaydana görə bilmə sözlərdən olacaq. It's difficult, ümumiyyətlə, hansı feilin forması işlənməlidir? Sifətlə biz yanaşı to-lu məsəl işlədirik. Çətindir öyrənmək yenidir. It's difficult to learn. Children are taught their parents and teachers. Burada artıq vocabulary, yəni söz ehtiyatı bilməliyik. Uşaqlara öyrədilir ki, valideynlərə və müəllimlərə icazə versin, xatırlatsın, hörmət etsin, məşhur sözü. Agree olsa razılaşın, agree with their parents. Invent, ixtira etmək, yəni create something new, yeni bir şey yaratmaq. Prevent, mani olmaq. Stop something from happening, bir şeyin baş verməsindən əmrə vermək. Prepare, yəni təmir etmək. Fix something təsdiqini, qurulmuş bir şeyi etmək. Choose the word closing meaning. Closing, yəni mənada yaxın olan. The artist showed his latest creation at the exhibition. Creation burada yəni yaratdığı əsərdən söhbət edir, ən son. Lost itkidir, destruction, dağıtma, dağıntı. Masterpiece, əsər, məğlu əsərdir. Failure, uğursuzluq. Word, əsər mənasındadır. It's Hi David, burada sözsüzdür. Burada hansı məsələni çağırır? Salam David, I hope you are doing great. Ümid edirəm ki, hər şey yaxşıdır. I just wanted to let you know that I got my new job. Sən xəbər eləmək istəyirəm ki, yeni işə bağlanmışam. I'm really excited because it's my new job. Çox həyecanlıyam və bu mənim fəal etdiyim işdir. Let's meet up soon. Gələcəksən görsən. I'm celebrating together. Bu işlər deyib edək. Let me know when you are free. Boş olanda mənə xəbər et. Boş Emily, hörmətlə Emily. Buradan hansı məsələn? Emily doesn't want to celebrate her new job. Emily yeni işin qəbul aldığına görə qeyd etmək istəmir, halbuki istəyir. Emily asked David to advise about finding a job. Emily xahiş edir ki, David'ə məsləhət versin iş tapmaq, halbuki artıq tapır. David invited Emily to a job interview. David Emily'ni iş müsaadəsini alacaq. Yoxsa Emily is worried about her new job. Emily öz yeni işinə bağlı əlaqədar narahat aslında israrcıdır. Emily told David about her new job. Yani Emily öz yeni iş hakkında David'e anlamak verir. Bu doğru yanlış. Want to learn a new language? Yeni dil öğrenmek istersen. Our school offers courses in English, French and Spanish. Deməli, İngilis dil, fransız və İspan dilində kurslar təklif edir. Our professional teachers will help you improve your speaking and writing skills. Bizim peşəkar müəllimlərimiz sizin həm danışıq, həm yazı bacarıqlarınızı inkişaf etdirməyə kömək edəcək. Sign up today and get a free trial lesson. Bugün qoşul, yazıl və pulsuz bir dərs əldə et. The school only teaches English. Məktəb yalnız ingilis dil tədris edir. The teachers are not experienced. Təcrübəli müəllimlər deyirlər. Students can try a lesson for free before paying. Ödəniş etməzdən əvvəl bir pulsuz dərs cəhd edə bilərlər. Doğrudur. You must pay for all lessons before joining. Qoşulmazdan və bütün dərslərin pulunu ödəməlisən. Xeyr. The school offers free courses in all languages. Bütün dillərdə pulsuz kurslar təqdim edir. Bu da yanlış fikirdir. Come and have fun at our new swimming pool. Bizim yeni havuzumuza gəl və əylən. We have clean water, large swimming areas and professional trainers to help you learn. Bizdə təmiz su, geniş üzgüçülük ərazisi və peşəkar trenerlər var ki, sizə öyrənməkdə kömək edəcək. Join us on Sunday at 10 a.m. for the grand opening. Böyük açılış üçün bazar günü səhər 10-da bizə qoşul. Entry is free on the first day. İlk gün giriş pulsuzdur. Buradan hansı nəticə çıxır? A new swimming pool will open on Monday. Birinci gün açılacaq, halbuki bazar açılacaq. Trainers are not available for beginners. Yəni başlanğıc
Yeni başlayanlar üçün yəni treynerlər yoxdur deyir, halbuki var. You have to pay to enter the swimming pool on the first day. İlk gün deməli hovuz üçün pul ödəməlisiniz giriş üçün. Xeyr, birinci gün pulsuzdur. The swimming pool is free for everyone on Sunday. Bəli. Bazar gün hər kəs üçün pulsuzdur. The swimming pool is only for professional swimmers. Yalnız peşəkar üzgüçülər üçündür. Buradan da bu mənanı çıxartmaq olmur. Keçirik readingə. Australia is the sixth largest country in the world and is known for its unique wildlife and landscapes. Avstraliya dünyanın 6-cı ən böyük ölkəsidir və özünə məxsus heyvanları və təbiəti ilə tanınır. The capital city of Australia is Canberra, but its largest city is Sydney. Avstraliyanın paytaxtı Canberra şəhəridir, lakin ən böyük şəhəri Sydneydir. The country is surrounded by oceans and has beautiful beaches, deserts and forests. Ölkə dənizlərlə əhatə olunur, gözəl çimərliklər, səhralara və meşələrə sahibdir. The country, Australia's native people, the Aboriginals have lived there for thousands of years. Avstraliya yerli xalqı olan aborigenlər burada min illərdir yaşamışdılar. They have their own traditions, music and art. Onların özünə məxsus adət-ənənələri, musiqisi və incəsənəti var. Many Aboriginal people still practice their cultural heritage today. Bugün də bir çox aborigenlər öz mədəni izlərini yaşatmaqdadırlar. One of the most famous places in Australia is the Great Barrier Reef. Avstraliyada ən məşhur yerlərdən biri Böyük Baryer Rifidir. It's the largest coral reef system in the world and is home to thousands of marine species. Bu dünyanın ən böyük mərcan rif sistemidir və minlərlə dəniz canlısına ev sahibliyi edir. Tourists from all over the world visit the reef to see its colorful corals and fish. Dünyanın hər yerindən turistlər rəngarəng mərcanları və balıqları görmək üçün bu rifə gəlirlər. The reef is important for marine life and the environment, but it's also at risk because of climate change. Rif həm dəniz canlıları, həm də ətraf mühit üçün çox önəmlidir, lakin iqlim dəyişikliyi səbəbilə təhlükə altındadır. Australia is also known for its vast deserts. Australia həm də geniş səhra ərazilərlə tanınır. The Outback is a large dry area that covers much of the country. Outback adlanan bu bölgə ölkənin böyük hissəsini əhatə edən quru və isti ərazidir. Few people live in the Outback because of the extreme heat, but it is home to unique animals such as kangaroos and dingoes. Aşırı istiyə görə burada çox az insan yaşayır, lakin bu bölgə kenguru və dingo kimi unikal heyvanların vətənidir. Some Aboriginal communities still live in the Outback and follow their traditional way of life. Da aborigen icmaları hələ də Outbackdə yaşayır, yəni bir neçə və ənənəvi həyat tərzlərini davam etdirirlər. Keçirik suallarımıza. What's the passage mainly about? Mətn əsasən nə haqqındadır? The history of Aboriginal culture. Aborigen kültürünün, mədəniyyətinin tarixi. A famous city in Australia. Avstraliyada məşhur şəhər. A desert in Australia. Avstraliyada səhra. The coral reefs of the world. Dünyanın mərcan rifləri. The natural features and culture of Australia. Bəli, Avstraliyanın təbii xüsusiyyətləri və mədəniyyətindən burada əsas danışılır. Which statement is false according to the passage? Mətnə görə səhv fikri seçin. Australia has forests, deserts and beaches. Bəli, Avstraliyanın meşələri, səhraları və sahilləri var, çimərlikləri. Sydney is the capital of Australia. Avstraliya paytaxtı Sydney şəhəridir, halbuki Canberra'dır. Australia is the world's sixth largest country. Dünyanın 6-cı ən böyük ölkəsi, doğrudur. Australia is recognized for its distinctive wildlife and scenery. Deməli, öz seçici, fərqli belə deyək, vəhşi həyat və mənzərəsinə görə tanınır, doğrudur. Today a large number of Aboriginal people continue to practice their cultural heritage. Bəli, burada deməli çox sayda aborigen insanlar öz kültürel mirasını hələ də belə deyək, sınaqdan keçirməyə davam edir. Doğru, yəni səhv fikir B variantındaydı. What makes the Great Barrier Reef special? Böyük bariyer rifini xüsusi edən nədir? It's the largest coral reef system in the world. Dünyada ən böyük, ən geniş
Mərcan rif sistemi də doğrudur. It's a large desert with unique animals. Qeyri-adi heyvanları olan böyük bir səhradır. Xeyr. It's located in the outback. Outback'da yerləşir. It was built by the Aboriginal people. Aborigen insanlar tərəfindən tikilib. It's the oldest city in Australia. Avstraliyada ən qədim şəhərdir. Doğru cavabımız A variantıdır. The Aboriginal people of Australia, Avstraliyanın aborigen xalqları neynirlər? Still practice their traditions and art. Bəli, öz ənənələrini, incəsənətlərini davam elətdirirlər. Hələ də only live in big cities, yalnız böyük şəhərlərdə yaşayırlar. Xeyr. Have completely abandoned their culture heritage, öz kültürel mirasını, mədəni irslərini, yəni tərk ediblər tamamilə. Xeyr. Build the Great Barrier Reef, böyük bariyer rifini tikiblər. Xeyr. Don't live in the outback, outbackda yaşamırlar, halbuki bir qismi orada yaşayır. Which seems are true? Hansı fikirlər doğrudur? The Great Barrier Reef is home to thousands of marine species. Bəli. Deməli, minlərlə dəniz heyvanlarına ev sahibliyi edir. Böyük bariyer rifi. The outback is covered in forest. With forest. Yəni, deməli, outback meşələrlə örtülüdür. Səhvdir, halbuki səhralıqdır ora. The Aboriginal people first arrived in Australia in the 1900s. Aborigen insan xalqları bura 1900-cü illərdə gəliblər. Yanlış fikirdir bu da. Australia is surrounded by oceans. Okeanlar tərəfindən əhatə olunub. Bu isə doğru fikirdir. Keçirik inşamıza. İnşada görürsünüz ki, burada bir gül əkilir. Burada arxada keçi bunu izləyir və vəziyyətdən istifadə edib həmin gülü qoparıb qaçır. Biraz məyusluq olur, amma iki qız təkrar yanlarında gətirdiyi əlavə belə deyək gül dəstəsini təkrar əkirlər ora və sevinirlər. Burada ən sadə formada birinci formasıdır. Yəni burada biz heç bağlayıcı sözlərdən, transitionlardan falan istifadə etməmişik. Amma ümumi belə deyək mənanı vermişik. Maya and Sarah are in the garden. Onlar bağdadılar. Doğrudur. They help grandpa. Burada biz present simple'dan ümumiyyətlə istifadə edilir. Onlar babalarına kömək edir. Grandpa digs the ground. Yeri qazır. Maya and Sarah plant flowers. Maya və Sarah deməli gülləri əkir. They are happy. Onlar xoşbəxtdirlər. A goat sees a flower. Gülü görür keçi. It takes the flower and runs. Gülü götürüb və qaçır. Sarah is sad. Sarah qəmgindir. Maya and Sarah plant more flowers. Daha çox gül əkirlər. Now they are happy again. Onlar yenidən özlərini xoşbəxt hiss edirlər. Bunu biraz daha böyüdüb, yəni əlavə həm söz, həm bağlayıcı sözlər, vasitələr, birləşdirici vasitələr bunlardan istifadə edə bilər və ya hekayə kimi başlaya bilər. One day Maya and Sarah are in the garden. Bir gün onlar bağdadılar. They are helping their grandpa Ali. Yəni burada isimləndirmişik grandpanın adını da. Deməli babaları Əliyə kömək edirlər. Grandpa is digging the ground. Deyək indiki davam edici zamandan başlayırıq. Yeri qazır. The girls are planting some flowers. Qızlar güllər əkir. They are happy. Onlar xoşbəxtdirlər. A little white goat is hiding behind the tree. Rəng qatmışıq bura. Kiçik balaca ağ keçi ağacın arxasında gizlənib. Then sonra it runs and takes a flower. Qaçır və qaçıb gülü götürür. Sarah sees the goat and feels sad. O keçini görür və məyus olur. Maya and Sarah do not get angry, amma əsəbləşmirlər onlar. They plant more flowers together. Bir yerdə çoxlu güllər əkirlər. They smile and feel happy again. Yenidən gülümsüyür və özlərini xoşbəxt hiss edirlər. Biraz daha çətinləşdiririk mətnimizi. Deməli, Maya and Sarah are working in the garden. Deməli, burada yenə eyni mənanı ifadə edir. İşləyirlər, amma görürsünüz, bağlayıcı söz birləşdirirlər bir yerdə. With their grandpa deyirik. Grandpa Ali is digging the soil. Burası eynidir. Sadəcə groundu soil eləyib. The girls are planting flowers. Burada yenə eyni davam edir. It's a sunny day. Bunu cümlənin əvvəlində də verə bilərik. Everyone feels happy. A small white goat is hiding behind a tree. Bunu da təkrardır. When no one is looking. Burada əlavə edir.
heç kim baxmayanda. It runs and takes one of the flowers. Qaçır və güllərdən birini götürür. Sarah sees the gold, feels sad because she liked that flower. Bura qədər normaldır. Instead of chasing the gold, görürsünüz necə bağlayıcı söz əlavə eləmişik burada. Chase də follow kimidir, yəni arxasınca düşmək. Deməli, onu izləmək yerinə, arxasına düşmək yerinə the girls plant more flowers in the same place, eyni məkanda yenidən güllər əkirlər. They feel proud of their work. Onlar deməli öz gördüyü işlərdən həzz alırlar. Enjoy the rest of the day və günün qalan hissəsində belə deyək də əylənirlər, həzz alırlar. Bax belə, mətni biraz daha çətinləşdirib və burada bir çalışma vermişik. One sunny afternoon, bir günəşli günorta. Maya and Sarah were helping their grandpa and Ali in the, nə olacaq burada? In the garden olacaq. Deməli, orada bağda babaları Aliyə köməklər. Grandpa Ali was neynir? Yeri neynirdi? Qazırdı. Yəni digging. While the girls carefully, qızlar neynirdi? Əkirdi, planted colorful flowers. They all enjoyed, vaxt keçirmək olacaq. Burada time sözü var. Nədən? Çöldə vaxt keçirməkdən, yəni spending. And working as a team, qrup şəklində işləməkdən yazarlar. Behind a tree, ağacın arxasında, behind a tree, a small white goat was quietly neynirdi orada? Yəni izləyirdi onları, yəni watching them, onlara izləyirdi. When no one was paying attention, heç kim diqqət etməyən anda, the goat suddenly ran into the garden. Deməli, bağa girir və qapır one of the flowers ağzı ilə and quickly ran və uzaqlaşır oradan qaçaraq. Sarah saw the goat and looked, onu görür və məyus olur, yəni looked sad because she had really liked that flower. Həmin gülü həqiqətən çox sevirdi. However, instead of getting upset or deməli, məyus olmaq yerinə və ya keçini arxasınca düşmək yerinə chasing the goat, Maya suggests plant, Maya təklif edir ki, yeni güllər əksinlər, yəni plant new flowers. The girls planted another bunch of flowers in the same, eyni yerdə əkirlər, the place yerinə spot deyə bilərik. And soon they were, yenidən onlar xoşbəxt, sevincək olurlar. And proud of their teamwork, və bu komanda işinə görə fəxr edirlər. The beautiful garden they had, yəni bitirdikləri, yekunlaşdırdıqları bu gözəl bağ üçün inşamız da belə.